Hayli müddettir bir grup şehit ailesi evlatlarına olan ayrı seçiciliğe göre itiraz edir. Onların narazılığı şehitlerin Qaradağ rayonu arazisinde bakımsız yerde dəfn olunmasıdır. Tələbləri şehit evlatlarının məzarının digər şehitlerin dəfn olunduğu ikinci fəxri xiyabana köçürülməsidir. Növbəti dəfə şehit ailələri şəhərin mərkəzində yolu bağlayıb bu cür etiraz bildiriblər. Söv. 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 Xəstəsi var. Hər xəstə. Xəstə var, da maşa, qardaş. Valla xəstəsi var. Polis sən sənə qardaş. Ha gəl sən. Gəl sən. Ayıq qanına çıxır. Yox da rahatda. Utanmırsan sen. Vilayet Eyvaz'a ve ölçü götür.